İslam Əməkdaşlıq Təşkilatının təmas qrupu Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfərin yekunları ilə bağlı hesabatını tərtib edəcək. Bunu Pakistanın İslam Əməkdaşlıq Təşkilatı və digər beynəlxalq təşkilatlardakı daimi nümayəndəliyinin rəhbəri səfir Rizvan Səid Şeyx İslam Əməkdaşlıq Təşkilatının nümayəndə heyətinin Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfərinin yekunlarına dair keçirilən mətbuat konfransında dedi. Təmas qrupu öz hesabatını tərtib edəcək. Hesabat İslam Əməkdaşlıq Təşkilatının üzv dövlətlərinə təqdim olunacaq. Eyni zamanda mədəniyyət şöbəsinə və yaxud da mədəniyyət məsələləri ilə məşğul olan müvafiq təsisatımıza çatdırılacaq. Və bunun nəticəsində də üzv dövlətlər bu faktlar haqqında məlumatlandırılacaq və Xarici Nazirlərinin növbəti şurasında da bu məsələ qeyd olunacaq. Bir daha qeyd etməliyəm ki, biz mədəniyyət idarəsinin, mədəniyyət şöbəsinin bu məsələ hesabatın mədəniyyət şöbəsinə təqdim olması nəticə itibarilə üzv dövlətlərə onun təqdim olmasına gətirib çıxarır və üzv dövlətlər də Xarici Nazirlərinin növbəti toplantısından əvvəl müvafiq qətnamələrin, müvafiq qərarların verilməsinə hazırlıq işinə başlayır. Türkiyənin təşkilatdakı təmsilçisi Mehmet Metin Əkər bildirdi ki, Qarabağın işğaldan azad olunması İslam torpağının azad olunması deməkdir. İslam dünyası bundan sonra da Azərbaycanın yanında olacaq. Ben 1990'lı yıllarda Qarabağ işgalinden birkaç sene sonra buraya ilk ziyaretimi yapmıştım Azərbaycan'a ve o zaman hem işgalin hem mültecilerin yarattığı yoğun psikolojik atmosferi, karamsarlığı bizzatihi müşahede etmiştim. Hamdolsun şimdi bir zaferle beraber Qarabağ toprakları işgalden kurtarıldı ve şimdi Azeri kardeşlerimizin yüzündeki tebessümü, gözlerindeki heyecanı ve geleceğe çok daha ümitle, cesaretle, özgüvenle bakıyor olduklarını görmek benim için bir Türk olarak ayrıca çok mutluluk verici. Tədbirdə qeyd olundu ki, bundan sonra bu torpaqlarda təhlükəsizliyin təmin edilməsi və insanların torpaqlarına qayıtması Azərbaycanın qarşısında duran mühüm vəzifədir.